Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. Happy birthday to you. Happy birthday to you. Assalamu alaikum, bienvenue fit nazarlar, hurmatli hamkorlar, tabrik loyihasi doirasida davom etmoqda. Mana bugun Berini Ofi Bivazaga tashrif buyurib, konsertsi Gulora onamiz 62 yoshga to'ldilar. Farzandlarning nomidan keltirdik, gap qilaversam, qizlarning nomidan, kelinlarning nomidan وقت فرزند نام لند تبریک میگم ایلهام 100 شکرسون فجانه بگن که تبریک بودش بچندیز گناه سیبی توزن خاندان دو ایلهام دلش دویل کوب بودن تبریک کی بودش نسیبی توزن اگر طولان کل خطر بودن باخت نزد آنام سو بودن 100 شکرسون خاندان زمیشی شده دویل بودن تبریک میگم تبریک سو دستنز بودن شو آنام تبریک میگم تو آن مدام میام خبرم تو دیو سال کسی وقت نام یادم نمیاد باخت نزد سو ایتو بوم نه تبریک لیم من 60 شکر شبنم کوتلیم من Apam təbrik edirəm 100 yaşına qırsın. Fərzəndlərinin rahatını görsün, axtaqlarının toylarını görsün. 100 yaşına qırsın, təbrik edirəm. Apam təbrik edirəm. Xudayım, zəng baxçımızda sağ olsun. Xudayım, en baxtlı xacanələrdən bu birsin. Zəng baxtımızda, taxtımızda siyənib. Xudayım, mən muaqçında en çıraylı dövrələrdən bir pərişdəli anəsi bu birsin. Apam bulan bunu bilən təbrik edirəm. Bayımızlar da çıxın. Sizin baxtınız qəsəl olsun. Uzaq yaşayın. Təbrik edirəm. Apam tuğan günü bilən təbrik edirəm. Əldimizdə sağ yürgəy xudayım. Mən sizin baxtınızqa. 100 yaşlığa kiribirsin. Mozaika çıxamız. Happy birthday to you.
barcha yumshoq qalblardan chaqirib chiroyli deb tabrik qilamiz onamizga bizga qomat bilan. Tabrikimiz qaysi qilamiz. Sağ olun.
سلامتی نصیب کن. بازجوانا بولش نصیب کن. کیله سیدی. رحمت تبریک من سکن. اینا تبریک من. اینا تبریک من. شیر نشیر خوش. Маленький ёлочка, холод на зимой, и зиски ёлочка взяли меня. Ой, спасибо, молодец. Еще. Я джанам сам болей, худоим из гекерей, бағрин гизде эркелеп, бізлерні ұлғайтырей. سلام برام خدا الله خواهش کن من پولان من خوب مارک باشم و با ولادم آخشم برام خزانه بر بیم که من از گم نسبتیم سوال آمال باشم تنشک باشم و پولان من دارم خوب مارک باشم و با تو من یا شهاب کشور بیرونیست. Allah'ım bilerek kumarak olacağım. Allah'ın kızıklarını kırmakta nazir etsin. Dominik'in kılık olan, gerilerden, kılaklıklardan, kızıklarını kırmakta nazir etsin. Hem de kuvvetli bir yazı izleyecek ben, soğuk olacak, baktım olacak, parlamıyorum diye. Geçer. Апа тәбірлейді, вақтыңызға сау болып, бұдан 100 жылға кетеміз. Рахмет, тәбірлейміз туған құлақ қырғызын әмеде кәкен. Кен. Екі қаш қырға, құсау өзін. Туған құлақ құсау болсын. Рахмет, тәбіріктеміз. Рахмет, тәбіріктеміз. Sen yaşlı kırar benim hafet. Kimse kısa
fransız kızı ah kara kırmızı canay fransız kızı ah kara kırmızı canay fransız kızı raşat sözü angari çatması devlet vali raşat sözü angari çatması devlet vali menim tek sen eseri tek ediram nur kızı menim tek sen eseri tek ediram nur kızı ah kara kırmızı canay fransız kızı Sen kimler sana
رحمت یزی شکر گرسیز خودم یزی اکنزا تبریک بودش نصیبی سن تبریک کمیز کلیم اولا گرم پاکیبیم بزن بخاکیب Təbrikimiz yaxşı bir xidmət etdik. Xidmətimizə razı olasa, kanalımıza abunə olqayınız. Anamız təbrikə kommentar yazamız. Sizin çıxar kommentar yazan adam tuğan günə xidmət etdik. Təbrikləyirəm. Qaladın var bu gün. Thank you. Thank you. Thank you. Rahmat, sağ olun, bu da. Aman esen gelişten sivilsin. Tabi kalan söyler, yaş güler olsun. Yaşlı sevgili aslan, yaş güler kılmaktayım.